Allah salam alekum əziz qrup əhli, qrupda bizim Azərbaycanın demək olar ki qaymaqlarıdır. Ziyalarımızdır, siyasi partiyadır, liderləridir, bloggerləridir. Salman bəyə, Rəşən Əhmədliyə, Rəşən Qəmbərliyə və Fərat bəyə bütün siyasi partiya sətrlərinə Hansana müraciət eləyirəm ki, Mir Cəfər Hüseinzadə Qazaq Töybə cəmiyyətinin sədri. Bu gördüyünüz Qazaq şəhəri Rəhmət Səidov 45-də yerləşən Töybə məscididir. Bu Töybə məscidinin qeydiyyata alınmamağının ə, səbəblərindən biri də Qazaq rayon icra hakimiyyətidir. Biz dini qurumlara müraciət eləsək də dəfələrlə inzala təyinatlı göndərilib. Budu bax yaxından da baxa bilərsiz. 54 nəfər adam imza toplanılıb. Bu qaydada yığılmış göndərilib. Amma qeydiyyata alınmır. <coughs> Biz qrupdakı e, Sabir Rüstəmxan niyə o da öz chatlərində məcədd tikdiribdi. Siyasi partiyalara hamısına müraciət edirik ki onun qeydiyyata alınmağında bizə köməkliyi eləsinlər. Bizim burada tövbə cəmiyyətinin nə <coughs> şey, eee, İMMD-ci də var, evəli Rəşəmmüəllim düzəltmişdi. <coughs> tövbə İmamincisi də var. Tövbə məscidinin özü də Hacı Abdül tərəfindən onun məscidinin nəzrinə düşüb rəhmətliyin yeganə tövbə cəmiyyəti burada qalıbdı. Onda sədri mənəm Mircəfər Hüseinzadə. Sizdən də xahiş eləyirik ki, bu məscidi qeydiyyatdan keçirilməyinə, iştiraklaşməyinə bizə yardımçı olasınız. Çünki Allah sizdən köməyiniz olsun ki, biz bu gün Nizire hakimiyyəti tərəfindən təziqə məruz qalmışıq ki, bunu Qafqaz müsəlmanlar idarəsinin nəzərinə keçirmək istəyirik amma din qurumlardan məktub gəliv ki, onlar da razıdır. Mübariz müəllim Gildən şeyxə həzrətləri də razıdır. Amma mənəçilik törədən icra hakimiyyətidir. Xahiş eləyirəm ki, ziyanlarımızdan akademiklərimsiz, siyasi liderlərimsiz bizə bu barədə köməkliyyəsiz, ictimailəşə bir ictimai qınaq kimi bir kin inşallah bizim də bu hasilə çataq o məscid e, şeyx tərəfindən də tanınsın, qeydiyyatdan keçsin. Yəni ki icra hakimiyyəti bu şəraiti yaratsın. Bilmirik ki, nə səbəbdəndir, amma uranın nümayəndələri tərəfindən hələ-kən uzun illərdir ki, təzyiqə məruz qalmışıq. Diqqətinizə görə çox sağ olun. Əhləbeytin sədri indi Rəşən müəllimində çox əməyi olub buranın Ə, sənət sənət işində Allah ondan razı olsun. Biz ondan da xahiş elirik ki, bu işdə ictimailəşməyində köməkli eləsin. Mən indi sizə bu video rolikdə təqajam. Öz fotoşəklimdəkin biləsiniz ki, bu ünvan da Qazaq şəhəri Əhməd Səidov 45-də Qazağın deputatı Səməd Səidovun babasının adı olan küçədir. Burada yerləşir. Allah köməyiniz olsun və hər namazlarında da sizlərə dua çaq olar burdakı möminlər kin bizi bu problemdən qutarasınız. Yəni dəfələrlə imzalar toplanıb gedib, amma burdan problem yaradıblar, qeydiyyatı qoymurlar kin, sənəd, kağız vermirlər kin, möhürlü kağız kin Qafqaz Müslümanları İdarəsindən qeydiyyat alsın. Xahiş edirəm artıq dərəcədə bizə bu barədə çünki məndən qazaq dindarları xahiş elədik ki, bizim o qrupdaçı Azərbaycanın qaymaqlarına müraciət eləyək ki, köməkdarlıq etəsinlər. Diqqətinizə görə çox sağ olun. İnşallah Qazaq rayonunda gələndə də bütün ordakı ziyalı, ah, Allah rəmizə, alimlərimizə, siyasətçilərimizə həm məşəq xidmətindəyik Qazaq dindarları adından tanışıram sizlə Mircəfər Hüseinzadə, Səid Mircəfər Hüseinzadə. Çox sağ olun diqqətinizə görə.